Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə uğurla həyata keçirilən inkişaf siyasətinin mərkəzində aşkarlıq və şəffaflığın təmin olunması, vətəndaşa layiqli xidmət missiyası dayanmaqla dövlət idarəçiliyin əsas prioritetini vətəndaş məmnuniyyətinin təmin edilməsi, onları narazı salan halların aradan qaldırılması təşkil edir. Təəssüf ki, ölkə başçısının müəyyən etdiyi siyasi kursun əksinə olaraq son dövrlərdə bəzi məmurların timsalında vəzifə səlahiyyətlərindən öz şəxsi və maddi maraqları naminə sui-istifadə halları müşahidə olunur. Cəmiyyətimiz tərəfindən ikrahla qarşılanan bu kimi əməllər qətiyyətlə ifşa edilir və belə hərəkətlərə yol verən məmurlar qanun qarşısında cavab verirlər. Azərbaycan Respublikasının dövlət sərhədinin mühafizəsinin və toxunulmazlığının, o cümlədən sərhəd sularında rejimə əməl olunmasının təmin edilməsində bəzi vəzifəli şəxslərin öz maraqları naminə bu sahədə dövlətin qanunla qorunan mənafilərinə zərər vuran, hakimiyyət orqanlarının fəaliyyətinə kölgə salan hüquqa zidd əməllərinin qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Son dövrlər Azərbaycan Respublikası vətəndaşlarının Xəzər dənizində dövlət sərhədini qanunsuz keçərək, həm sərhəd ölkələrin ərazi sularında balıq ovu ilə məşğul olmaları, müqabil tərəfdən silah tətbiqi nəticəsində insan tələfatı və onların tutulub saxlanılmaları ilə bağlı baş vermiş hadisələr həmin tədbirlər çərçivəsində araşdırılıb. Keçirilən birgə əməliyyat istintaq tədbirləri nəticəsində müəyyən edilib ki, Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəis müavini 2013-cü ildən 2020-ci il fevral ayınadək Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin rəisi vəzifəsində xidmət edən General Leytinant Nağıyev Əfqan Vəloğlu və onun tabiliyində olan sahil mühafizəsinin vəzifəli şəxsləri Polkovnik Əzizov Samiq Yusifoğlu, Polkovnik Pənahov Nemət Hacıoğlu, Polkovnik Leytinant Vəliyev Elçim Vaqifoğlu, Polkovnik Leytinant Muradov Sakit Yusifoğlu, Mayor Namazov Müzəffər Qafiloğlu və digərləri qabaqcadan əlbir olan bir qrup şəxs alında vəzifə səlahiyyətlərindən istifadə edərək Xəzər dənizində balıq ovunun aparılmasına və dənizə balıq ovu ilə bağlı sərbəst çıxışlarına şərait yaradılması üçün bu fəaliyyətlə məşğul olan çoxsaylı Azərbaycan Respublikası vətəndaşlarından müxtəlif məbləğlərdə pulu rüşvət qismində istəməklə alıblar. İstintaq zamanı müəyyən edilib ki, qeyd edilən vəzifəli şəxslər tərəfindən vətəndaşlardan rüşvət qismində tələb edərək alınan küllü miqdarda pul vəsaitləri hər ayın sonunda Əfqan Nağıyevə onun xidməti otağında təqdim edilib. Əfqan Nağıyev isə qrupun digər üzvləri arasında bölüşdürülməsi məqsədi ilə həmin yığılan pul vəsaitinin müəyyən faizini onlara geri qaytarıb. Ümumi götürəndə orada yığılan məbləğ 6000 manat olur. 6000 manatı 90% özündə qalır, 10% mənə qaytarır. Yaxın ağır kimdir? Sağ olun, məsələn, rəsi. Üzümə vasitələrin var etdikli qayıqlardan mütəmadi 1500 təxmini 3-5 arası qaydalar 1500 diyarında pul almışam və kiçik qayıqlardan da 50-100 manat, 50-100 manat məbləğində onu pul götürmüşəm və götürüb rəhbərliyə təqdim etmişəm. Hansı rəhbərli? Sual mədələrisi. Müvafiq miqdarda pullar olaraq verilmiş, həmin şəxslər tərəfindən mənə çatdırılmışdır. Bunlar balıqçılıq mövsümündən var, fərqli-fərqli sumalar olmuşdu. Sonradan pullar əsasında da mən onları sahil mühafizəsinin rəisinin qəbuluna gedərkən burada təqdim edirdim. Kimdir rəis? Sahil mühafizəsinin rəisi general Əfqan Ağayev. Ona o da yığılan məbləğdən 10% mənə Məhkəmə qərarları əsasında Dövlət Sərhəd Xidmətinin adı çəkilən vəzifəli şəxslərinin xidməti otaqlarına və yaşadıqları ünvanlara keçirilən baxış zamanı onların qəbul etdikləri pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. Faktla bağlı Azərbaycan Respublikasının Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 308.1 və 311.3.1-ci maddələri ilə cinayət işi başlanıb və həmin şəxslər təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində Bakı Hərbi Məhkəməsinin qərarı ilə həbs qətimkan tədbirləri və vəzifədən kənarlaşdırma əlavə qətimkan tədbirləri seçilib.
Bununla yanaşı balıqçılıq fəaliyyəti ilə məşğul olan şəxslərdən ayrı-ayrı vaxtlarda müəyyən məbləğlərdə vəsaiti toplayaraq, qeyd edilən L1 qrupun üzvlərinə çatdırılmasında köməkçi qismində iştirak etməsində şübhəli bilindiyi üçün balıqçılıqla məşğul olan Arif Abdullayev, Xalis Quliyev və 2003-cü ildən 2017-ci ilə dək Ekologiya və Təbii Sərvətlər Nazirliyində sektor müdiri işləmiş Fikrət Paşayev təqsirləndirilən şəxs qismində cəlb edilməklə onlara Cinayət Məcəlləsinin müvafiq maddələri ilə ittiham edilərək barələrində qəti imkan tədbirləri seçilib. Həmçinin istintaqa müəyyən edilib ki, Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Bakı və Abşeron regional şöbəsinin sabiq inspektoru Rəhman Babayev həmin vəzifədə işlədiyi müddətdə balıqçılardan rüşvət qismində pul alaraq qeyd olunan şöbənin müdiri Abdullah Abdullayevə çatdırıb. Hər iki şəxs Cinayət Məcəlləsinin 308.2, 311.3.1 və 311.3.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində müvafiq qəti imkan tədbirləri seçilib. Hazırda cinayət işi üzrə digər təqsirli şəxslərin, eləcə də baş vermiş qanun pozuntularında iştirakı müəyyən edilən digər aidiyyəti dövlət qurumlarının əməkdaşlarının tam dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində birgə zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir.